bu üniversite tayin edin. Veliyev Elşad Ordoğlu, Savaral rayonunun Çölbeşler kent sakini. Aha. Problemimiz nereden bağlı? Bizim problemimiz 4 ildir önce bizim suyumuzu bağlı ve hayata gelen suyu, içmeli suyu. İçmeye su tapırıb, bayağı hayatımız da, bazamızın hamısı da yanıp, ağac karışık, yanıp gelir. Heç kimə də, heç kim də baxmır bu işe. 4 ildəki məhkəmə, o məhkəmə, o məhkəmə yatır. O belə fırırlar, 4 ildə fırırlanır, məhkəmə qutarmır ki, qutarmır. Qalmışıq susuz, əlaçsız. Kim tərəfindən kəsilib sular olsun? Vəliyev Sərraf tərəfindən. Vəliyev Sərraf kimdir? Orada oğlu. Kimdir o? Qardaşım. Öz doğma qardaşı sizin nəticə gələn su kəsibdir. Aha. Məsələlə bağlı hansı qurumlara müraciət edilir? Məhkəmə, hər bələdiyyədən tutdu, düz rayonun icra başçısına kimi müraciət olunub, heç biri, hamısı deyir məhkəmə. Məhkəmə də 4 ildir fırlanır. Sabirabaddan Şirvana, Şirvandan Bakıya, bir də abratını qayıdır. Şirvana, Şirvandan da yenə qayıdacaq Sabirabada. Bax, belə fırlanırıq 4 ildir. Susuz qalmışıq, həyat bazı da yanır. Kanalizasiya suyundan da biraz istifadə edirik. 3 körpə uşaq, 3 ailə yaşayır orada. Ailəm də rəhmətə getdi bu yaxınlarda. İçməli su tapmadıq. Gedib maşınla arabayla su gətirmişik. Bax, bizim böyük problemimizdə heç kimdə baxmır. İndi iş hal-hazırda? Ali məhkəmədən qayıdıb apellyasiya məhkəməsinə ekspertizə göndərməliydilər, göndərmədilər. Ayın 22-sində olacaq. İndi o da ki, atıblar ortalığa, yeri yarı bölürlər. Bu qardaşı sizə su, yəni belə deyək də, həyətinizə gələn suyu kəsməklə nə ilə əsaslandırır, nəyə görə, səbəb nədir? Deyir, məni narahat edirlər, həyətimdən keçirlər. Bəs başqa şey yoxdur. Yalnız hələ budursa. Hə, deyir, narahat edirlər. Daş atır. Bəs məhkəmədə gəlir eyni? Məhkəmənin heç birinə gəlməyib, bir dənə apellyasiya indi ali məhkəmədən qayıdanda sıxıntı olduğuna görə indi gəlir. Deyir ki, vermirəm su. İstəyir, Ves Azərbaycan deyir, yığla, birbaşa hakimin üzünə deyir. Ves Azərbaycan yığla, mən su verəm deyirəm. Hektar yarım torpağı, bələdiyyənin bir hektar torpağını da qucaqlayıb, doldurub kanalı oturub üstündə. Sizin nə qədər sahə indi susuz qalır? Bir hektar 34 sud. Hansı ziyanlar deyib bu 3 il müddətində? Ağaclarım yanıbdır. Birinci ilisi əkərəyim yandı. Taxıl əkmişdim. Sarıbsada əkərək istifadəmdə hamısı yandı getdi. İndi də ağacların yarısı yoxdur. Hansısa 800-ə yaxın ağacım var idi. İndi ondan bəlkə də indi 600-500 qalır bilmirəm. Hamısı zəif ağacların hamısı da yana-yana da indi bu fakt indi də gedir. 90 dənə nar kolunu bir ay bundan qabaq kəsdik yığdıq qırağa. Quruluğuna görə. 80 dənə nar kolunu. İndi məsəlçün bu efir vasitəsilə nə müraciət elədiniz? Hansı köməkliyisiniz? Hansı orqanlardan kömək istəyirsiniz? Aidiyyəti qurumlardan kömək istəyirəm. Mən də bu Azərbaycanın vətəndaşıyam. Biri vətəndaşıdır, biri vətəndaşıdır. Hüququmuz bəyən, birimizin yoxdur, birimizin var. Bunu araşdırsınlar, gəlsinlər, ekspertizə təşkil etsinlər, araşdırsınlar da bunu. Yerinə qoysunlar da. Aydındır. Çox sağ olun. Hörmətli izləyənlər, bax, bu hamısı armud ağacları, hamısı susundan quruyub. Nə meyvəsi var, nə bir şey var. Hamısı quruyub ağaclarımızın. Su verilmir. Sabirabad rayonu Çölbeşdəli kəndində sakin olaraq. Bütün nar ağacları hamısı quruyur. Bax, bu ağac da quruyub. Bax, şor ağacı, şor suya dözmür. Kanalizasiya suyuyla sulamışıq. Hamısı quruyub. 2016-cı ildən suyumuzu kəsiblər. Quruyub. Nar ağaclarında alt ətəkləri hamısı quruyub ağaclar. Bu da heyvə ağacıdır. Bax, quruyub. Kanalizasiya suyuyla sulamaqdan quruyub, şor suyuyla. Bu da armud ağacıdır. Bir dənə heç yarpağı qalmayıb. Hamısı quruyub. Qup-quru quruyub gedir. Bax, bu ağac. Bu da, bax, quruyub. Heyvanın böyründə calaqdır. Hamısı quruyub. Susuzundan quruyur. 2016-cı ildən bu su kanalını bağlayıblar. Bələdiyyənin torpağıdır. Zəbt eləyiblər. Bağlayıblar. Kanalımızı doldurublar. İçməli suyumuz, nə bilim, qab-qaşıq yumaq üçün suyumuz, çimməyə suyumuz yoxdur. Vəziyyət bu cür nədir? Ağaclar hamısı quruyur. Baxın, bu da söyüd ağaclardır. Hamısı quruyur. Susuzluğa dözmür. Quruyur bax hamısı. Bir iki dənə bir yaşıl ağaclar qalıb. Vəziyyət bu cür nədir?
istifadə elədiyimiz su budur. Quyu su, qurtlu sudur. 3 dənə körpə uşaq qalır bu həyətdə. Bununla çimirik, bununla qab-qaşığımız, pal-paltarımız bax qurtlu su ilədir. 2016-cı ildən bağlıdır kanal. İçməli suyumuz, heç bir şeyimizə yoxdur. Bax, gilas ağacıdır. Bu boyda gilas ağacı boya vermək üçün, inkişaf elətdirmək üçün 5-6 il lazımdır. Bax, bu gilas ağacı da quruyub. Yoxdur, demək olar ki, çürüyüb. Yarpağı zadı, heç nəyə yoxdur üstündə. Kanalizasiya su ilə də həyətimizi suluyuruq. Ki, ağaclar qurumasın, bax, bu su ilə. Bax, bu su ilə həyət yan sahəni suluyuruq. Kanalizasiya sularıdır, axır dolur bura. Buradan da suluyuruq. Sizdən xahiş edirik, bizə köməkli eləyin.